Bugün çatdırmaq istədiyimiz mövzu böyrək daşları haqqındadır. Böyrək daşları bildiyimiz kimi böyrək xəstəlikləri içərisində statistik olaraq ən çox rast gəlinən xəstəlikdir. Ümumiyyətlə, böyrək daşları xəstələr daha çox soruşur ki, təkrar yeni yarana bilərmi, bəs niyə yaranır, yaranmaması üçün nə etmək lazımdır, hansı tədbirlər görülməlidir, bu haqda istədim danışaq. Böyrək daşları bildiyimiz kimi müəyyən maddələri, müəyyən duzların böyrək daxilində çöküntü şəklində çöküntüləşib və bunlardan formalaşıb bir daşın yaranmasına səbəb olur. Yəni, müəyyən maddələrin, duzların orada çöküb daş yaranmasına səbəb ola bilər ki, hansı ki, bunun da bir çox səbəbləri vardır. Əsasən, genetik faktorlar rol oynayır burada, maddələr mübadiləsi, yəni düzgün sorulma getməməsi, müəyyən duzların bədəndən daha çox atılması və ya əksinə böyrəkdə olan anomaliyalar, sidi yollarında olan anomaliyalar, yəni böyrək kanalında olan darlıqmı deyək, böyrəyin sidi ilə segmentində olan darlıq və yaxud da keçilmiş müəyyən əməliyyatlardan sonra, müəyyən travmalardan sonraki böyrək yollarında daş yaranmasına səbəb ola bilir və bəzən bu daşların yaranmasında infeksiyanın iltihab faktorudur, rol oynaya bilir ki, sidi tərkibində olan müəyyən iltihab nəticəsində də bu mənşəli daşlar da yarana bilir. Daşlar əgər böyrəyin çıxışında sidiyin axmasına mani olursa, klinik olaraq bu böyrək daxilində sidiyin qalması və nəticədə böyrəyin hidronefroz dediyimiz maye əsasında genişlənməyinə səbəb ola bilir və bu genişlənmə uzun müddət davam etdikdə iltihab prosesi artdıqca ürək bulanma, qusma və s. halsızlıq, bu tipli şikayətlər irəli mərhələlərdə temperaturun yüksəlməsinə və s. hallara gətirib çıxara bilir. Böyrək daşları ümumiyyətlə ciddi yanaşılacaq bir xəstəlikdir. Heç bir halda bu xəstəliyə qeyri-ciddi yanaşılmamalıdır. Çünki böyrəyin kifayət qədər vacib bir funksiyaları həyata keçirir orqanizmdə ki, daha çox xəstələr şiddətli ağrı olduğu zaman narahat olmağa başlayırlar və ağrılar nə zaman olur? Ağrı hərəkət edən daşların fonunda və böyrək daxilində gərginliyi artdıqda ağrı olur. Bu daşlar böyrəkdən zaman-zaman ölçüsünə görə düşərək sidi axarında və ya sidi kisəsində qala bilir və bu daşlar düşdükdə müəyyən nahiyələri zədələyə bilir, qanamaya səbəb ola bilir, sidikdə qan görülə bilir. Ölçüsü böyük olan daşlar isə təbii ki, düşə bilmədiyi üçün böyrək daxilində qalıb ya obstruksiya səbəb ola bilir, ya daş özü bir infeksiya mənbəyidir, ətrafında iltihab toplanmasına səbəb ola bilir ki, nəticədə bütün bunlar xəstədə ciddi problemlər yarada bilir və böyrək daşları hal-hazırda tibbdə çox asanlıqla, çox rahat müalicə və müalicə olunan bir xəstəlikdir. Hansı ki, böyrək daşları daşın ölçüsünə, yerləşdiyi nahiyəyə görə müxtəlif növ müalicə üsulları vardır. İlk etaplarda kiçik daşlar, düşə biləcək daşlardırsa, burada medikal bir müalicə, dərman müalicəsi və ya alternativ bir müalicələr aparılabilir. Amma xəstənin vəziyyətindən asılı olaraq, əgər xəstədə kreatinin yüksəlməsinə səbəb olubsa, temperaturun artmasına və dözülməz ağrılara, hansı ki, o dərəcədə şiddətli ağrılar olur ki, və bu ağrılar ağrı kəsicilərə belə tabi ola bilməyəcək həddə gətirə bilir. Bu hallarda isə tibbi göstəriş mütləqdirsə, o zaman daş endoskopik olaraq çıxarıla bilir. Ümumiyyətlə, böyrək daşları hal-hazırda demək olar, tamamən 100%-ə qədər qapalı yolla əməliyyat olunur və bir neçə qapalı üsullar vardır ki, hansı ki, bu əməliyyatların da həyata keçirilməsi endoskopik girişlər vasitəsilə. Bəzən iki giriş yolu vardır əsasən burada. Bir sidi kanalı vasitəsilə, yəni uretradan daxil olub, istər sidi kisəsi, istər sidi axar, istər böyrək daxilində olarsa, istənilən bir nahiyəyə qədər optik alətlə çıxıb, daşı yerindəcə lazerlə əridib. Və ya böyük ölçülü daşlar olarsa və texnik olaraq göstəriş sayılarsa, o zaman böyrəyə yanından daxil olaraq, yəni böyrəyə yanından bir iynə ilə öncə daxil olunur, perkutan nefralitetomi əməliyyatı dediyimiz genişləndiricilər vasitəsilə girilərək, böyrəyin daxilinə bir dəlikdən girib, bəzən ehtiyac olarsa bir və ya bir neçə dəlikdən ola bilir daş həcminə görə girib, o daşlar oradan parçalanıb, böyrəyə daxilindən tamamən çıxarılıb, xaric olunur. Və çıxarılmış daş nümunələri isə hər zaman bunu xəstələrə tövsiyə edirik ki, çıxarılmış daş nümunələrinin analizini etmək, yəni daşın hansı növ olduğunu müəyyən etmək, bu bizə nə verəcək? Daşın növünü bildikdən sonra müəyyən dietalar verilə bilir.
pəhrizlər, qidalar verilə bilər. Bəzi daşlar vardır ki, bildiyimiz kimi daş yaranmada sidin pH-i, yəni mühiti də burada rol oynayır ki, müəyyən həm qidalarla, həm müəyyən dərmanlarla sidin bu pH-ını daşa uyğun olaraq neytral saxlaya bilərsə, bu zaman daş yaranmasının kifayət qədər, yəni qarşısını almış ola bilərik. Yəni tamamilə inkar etmək mümkün deyil, amma bunun müddətini uzatmış və qarşısını almaq mümkün ola bilər. Ümumiyyətlə börək daşı olan insanlarda daima daş yaranmağa meyillidir. Bu bir mənalı olaraq və biz bu gün yaranmış daşı və onun yaratdığı fəsadı aradan qaldırırıq. Gələcəkdə yaranmaması üçün qeyd etdiyim tədbirləri görmək və eyni zamanda börək daşı olan xəstənin daha məsuliyyətli olub həkiminin tövsiyə etdiyi zamanlarda mütləq şəkildə müayinəsi olmaq lazımdır. Və mövzu geniş bir mövzu olduğu üçün qısaca son olaraq demək istərdim ki, börək və sidi yollarında heç bir zaman daş olmamalıdır. Bu daş bir fəsaddır, mütləq bir gün bu fəsad verəcəkdir.